Yeni bir evimiz, dəyərli izləyicilər, əlim yandı. Şəxsi tikili, 3 sotda 4 otaqlı, orta təmirli ev, dəyərli izləyicilər. Qazı, işığı, su isə arteziyan suyudur. Gördüyünüz kimi, dəyərli izləyicilər, həyəti genişdir. Kim istəsə ikinci evi də belə tikə bilər. Evin hər tərəfinə keçməyə yeri var. Bax görürsüz, arxasına, böyür başına yeri var. Podvalına da giriş burdandır. Girək evin içi ilə də sizi tanış eləyim. Ev şəxsi özünə tikilib, sadəcə olaraq kasıbçılıqdan biraz təmiri zəifdir, dəyərli izləyicilər. Bax burada mətbəx bölümü yerləşir. Bax görürsüz, bu mətbəx. Girdik koridora, koridordan paylanış otaqlara. Bu birdən otaq. Bu ikinci otaq. Burada da çölə qapı yeri qoyublar. Kimsəsə arxada yeri var. Bu üçüncü otaq. Sanuzel sanitar qovşağı bax burada təmirsizdir. Ha, bu da dördüncü otaq, dəyərli izləyicilər. Görürsünüz, interneti, qazı, işığı, hə, var. Beləliklə qiymət 49 min manata deyilir.